Çoşka deyirəm sizə. Maybach, Maybach. Nə bilim, bu Maybach stili deyirlər, damı bir rəng, kapotu bir rəng. Hər yeri bir rəngdir. Çoşka deyirəm sizə, Nazlı xanım. Çoşka kimə deyirsən, Elvin? Mən, estağfirullah. Sizə istəyirəm deyirsən. Yox, yox, yəni belə bir çoşka. Bunu bir normal bir yerdə... Mən buradan reski belə hərəkət edəyəm bilə. Rəng boyası dəyişdirilib. Canavar. Salon yığılıb. Xodlanmır mı? Oğlum, xodlanmadı. Mənim gözüm pisdir. Hə, Sumqayıtdayıq dostlar, Sumqayıt maşın bazarında. Bilsən, biraz tez gələrdim bugün Bakıdan. Bakı bazarındansa bura qaynayır konkret olaraq. Hə. Çeşkamız isə alıcı ilə danışır, amma alıcılarımız qaxınlıq eləyir. Gəlib baxıb maraqlanmırlar. Qorxurlar. Biz bugün gəncimizin bir çeşkasını təklif eləyirik. Hansı ki, necə deyərlər, özəl pullar xərcləyib üzərinə. Görür nə qədər pul xərcləyib, nə qədər pul rasxod eləyib, ailəsindən necə qıcıq yaşanıb mı? Evdəkilər deyibmi ki, ay oğul, bu nə quldu xərcləyibsən başına? Hə, de görək, tamam, de görək. Tamam. Nə olar ki, nana papa şotla cavanlıq eləyib, yoxsa necə? Öz şotla. Kürək başladı. Bu zaman əsasodur ki, işləyirsinizsə pul var. Bu bizdə bir rəngi istəmişsiniz. Aha, bu sizdə ha, biz sizi tanıyaq. Hardan gəlmiş bazara? Sumqayıt çarşısı, hə, laf yaxşı. Maraq nə oldu, bax sizdə, bax belə bir vəziyyətə gətirdiniz. Salonuna. Siz ki, nə qədər üzərinə xərc qoymuşsunuz, niyə demirsiniz? Mən düşəksə maraqlıdır, sərcilərdən də salam, mənə çox maraqlıdır. 3000, 4000, nə qədər? Olar, bir xeyləm olar. 5-6000 üzərində mən elə deyim ki, qalanı siz deyəm. 5-6000 üzərində. Rəng boyası harada yeniləndi. Sumqayıtda. Kimyaçılar yaşayış massivi. Belə mədəni dilində deyək, kimyaçılar. Hər hansı bir dəyişiklik olunur? Başqa heç bir dəyişiklik olmur. Yox, elə yoxdur. Yəni ki, hər hansı bir interkuller, yəni əlavə nəsələr olur. 8-ə yavaş öz baxalım. Baxaq da, baxaq. Motorxanaya baxaq. Görək, motorxanası da al əlvandır mı? Al əlvan. Əlvan. Mercedes sürəndir, kapotu bilinmir haradan atır, çünki xərəb olmur da. Ha, bir abrazdı motor. Özüm alacağım. Özün alacaksan? Özüm alacağım. Ne kadar? Yavaş yavaş diyeyim. Ne kadar? Kırakta gel, gel buraya, gel buraya. Ne kadar? Maraqlıdır. Qiymətli izləyicilərimiz bilsin, 13 min manata cavanımız satır. Deyir ki, sir də olsa, yəni üzərinə qoyulan pulları dedim 5000, 6000 civarında, amma 13 min sayan olsa, bax belə bir vəziyyətdə maşını təhvil verirəm. 13 min. Bəli. Yes. Baxaq yükərinə. Baxaq. Nə qədər kolonka var, nazım görsəz, doldu kolonka ilə. İyi gələr. Polnu bir toy aparmaq olar. Baxın, sadəcə də qonyo.